hər birinizi salamlayıram. Çox sağ olun ki, bugün bizim dəvətimizi qəbul edib gəlmişsiniz. Allah tutduğunuz orucu, qıldığınız namazı, elədiyiniz duaları qəbul edəsin. Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda canından, qanından keçən şəhid olan şəhid balalarımızın ruhu qarşısında bir an olaraq başlayıram. Və bizim gözəl oğullarımız, əskərlərimiz, könüllərimiz, zabitlərimiz öz sağlamlığından oldu 44 günlük vətən müharibəsində. Onların hər birinə Allahdan şəfa diləyirəm. Və nə yaxşı ki, biz Azərbaycanlıyıq, bizim vətənimizin belə qeyrətli, cəsur oğulları var. Və bu Ramazan ayı 11 ayın sultanıdır. Bu ayda hər kəs niyyət edir, namaz qılır, dualar oxuyur. Mən də istəyərdim ki, bu Ramazan ayında Allah da bizim dualarımızı eşitsin, Azərbaycan torpağında bir daha müharibə olmasın, bir daha qan tökülməsin. Analarımızın gözü yaşlı qalmasın, körpə balalar atasız qalmasın. Qoy Azərbaycan ölkəsi dünyanın hər bir ölkəsinə sülh sevər, mehriban bir ölkə kimi tanınsın. Və bütün dünyanı Azərbaycan öz sülhü ilə sevindirsin, onları da sülhə dəvət eləsin. Biz bunu istəyirik, çünki müharibədə ən çox əziyyət çəkən məhz analar olur. Anaların gözü yaşlı qalır. Biz analarsa bunu istəmirik. Bütün dünyaya sülh istəyirik. Çünki istəmirik heç bir ölkədə analar ağlasın. Və mənim əzizlərim, bugün mənə dəstək olan mənim doğmam, mənim yaxınım, həmişə arxa cəhbədə qalan, özün heç vaxtı göstərməyən mənim bir balam var. Yəni bizdə qayın balası elə öz balan kimi olur. Həmişə mənim yanımda olub, ancaq bir dəfən də olsun reklam olunmağına icazə verməyib. Mən bugün balama buradan təşəkkür edirəm, sevmiş balama. Allah bütün şəhid ailələrinin yanında olan, onlara dayaq olan, onları mənəvi dayaq göstərən hər kəsə çox sağ ol deyirəm. Çünki biz bir yola çıxmışıq. Bu yol Azərbaycanda vətənpərvərlik yoludur. Əgər bugün biz vətənpərvərliyimizi, birliyimizi subut etməsək, biz gələcəyə heç nə ötürə bilmərik. Bugün biz birlikdə güclüyük. Çünki 44 günlük vətən müharibəsində Azərbaycan Respublikasının Ali Başkomandanı Cənab İlham Əliyev bir çağrışı ilə xalq onun ətrafında dəmir yumruq kimi birləşdi. Məhz bizə də düşür ki, bu birliyə vədiyən qoruyaq. Çünki bu birliyi bizə məhz şəhid gedən övladlarımız bəxş elədi. Biz bunu unutmamalıyıq. Bir daha sizə təşəkkür edirəm gəldiyiniz üçün bu boyda əziyyət çəkmisiniz, uzaqlardan gəlmisiniz və axırda mən öz təşəkkürümü bütün analar adından bizə dəstək olan Boba şirkətinə və Truim Palaziya hər kəsin adından təşəkkür edirəm. Çünki onlar daim inanın ki, kimsəsiz böyüyən uşaqların yanında oldular. Onlar əlil balaların yanında oldular. Ancaq bir dəfən işıqlandırmayıblar. Şəhid ailələrinin yanında oldular. Yaralı qazilərinin yanında oldular. Dövlətimə, vətənə layiqincə xidmət ediblər. Allah onlara can sağlığı versin, uğurları bol olsun. Bir daha təşəkkür edirəm. Çox sağ olun gəldiyiniz üçün və çıxış üçün indi hər kəs bura dəvətli olacaq. Sağ olun. Çox sağ olun. Təşəkkür edirəm, xanım. Var olasınız. Sizin də əziyyətləriniz var. Allah münəvvəzinə versin əziyyətlərimizin. Xüsusən də mən sözə başlamazdan qabaq burada bizim dəyərlərimiz, böyüklərimiz var ki, şəhid atalar var, axsaqqallarımız var. Mən ağalar müəllimi görürəm. Sizlərin icazəsi ilə mən burada söz danışıram. İcazə bizlə, çox özür istəyirəm, böyüklər olan yerdə bizlərə danışmaq düşməz, amma icazə bizlə inşallah. Mən istəyərdim, sözü verim vətənpərvər müğənni əzizimiz Rəşad İsmailə. Zəhmət olmasa Rəşad müəllim. Əziz qanlar və canlar, xoş görürsünüzlər belə bir gündə, belə bir gözəl ayda. Ramazan ayı elə bir aydır ki, hər bir günü bir bayramdır. Mən arzu edirəm ki, həqiqətən də burada eləşən möhtəbər, mübarək insanlar üçün hər zaman bayram olsun. Mən burada eləşən qazilər qarşısında, şəhid onlar qarşısında baş əyirəm. Allah sizləri var eləsin, Allah şəhidlərimizə rəhmət eləsin, ruhları sözsüz ki, cənnətlikdir.
Yaşasın Böyük Azərbaycan, Böyük Türk Diyarı. Yaşasın Türk-Azərbaycan qardaşlığı. Qarabağ Azərbaycandır. Və sizlərin şərəfinə, sizlərin qarşısına mən səslərdim ki, sözümü bir Azərbaycanın şərəfinə möhtəşəm bir alqışlar gəlsin mümkündürsə. Təşəkkürlər. Və bura mən sözsüz ki, Dəmir Yumruq Al-Alfət-i Cəmiyyət tərəfindən dəvət olunmuşam. İcazənizlə növbəti mahnımız gəlir. Vətənpərvər mövzusunda. Gvardiya marşı. Əlimiz sinəndir sinəmiz, can qardaşı, qan qardaşı, şan qardaşı yürümiz. Bu yer, bu göydəniz, vətəndir yerimiz. Can qardaşı, qan qardaşı, şan qardaşı yürümiz. Azərbaycan xalqına firavanlıq arzulayıram. Bugünkü təşkilatçılıq edənlər, təşkilatçılara, tədbiri yaradanların hər birisinə öz təşəkkürümü bildirirəm. Vətən aşıqlarıyıq, vətən aşıqları. Qartal olub göylərdə ağdımına büründük. Torpağı qucaqlayıb dizin-dizin süründük. Öpüb bayrağımızı anda sadiq qalan biz, yurdunu 44 günə yağlardan alan biz, vətən aşıqlarıyıq, vətən aşıqları. Ayağım olmasa da ürəyimlə gedirəm, gözlərim görməsə də diləyimlə gedirəm, yenə gəlsə yağlar, yenə də gedərəm mən, şəhid olan vətən üçün, tək sağ olsun vətən, vətən aşıqları yiyik. Koroğlu dəlisiyan, babəyimin ərəni, kaş görəydiz Şuşada yaranan mənzərəni, Qalanı geri alıb, iqidlər zəfər saldılar. Adları bu cəhanda Şuşa Fatihə qaldı. Vətən aşıqları yiyik, vətən aşıqları. Bir dənə özüm üçün, bir dənə də bir şeirim var, prosto yazmışam, amma qələm almamışam. Bu gənc yaşımda dünyam qaraldı.
Yaxşı ki anam atam da sağdı. Bu zalim dünyada kardeşlerim de dayaqdı. Görsem de olar, görmesem de. Qayığa minme yelkeni yoxdur. Seni uzak afara, denizin dalgası çoxdur. Bu dünya malında gözüm de yoxdur. Görsem de olar, görmesem de. Bu dərd ürəyimə bir oxdur. Dənizimizin sərbəti çoxdur. Nədənsə gözlərimin çarəsi yoxdur. Nədənsə gözlərimin çarəsi yoxdur. Görsəm də olar, görməsəm də. Döyüş amansız oldu, dönə bilmədim. Döyüşdüyüm yerlərə gedə bilmədim. Qaydanda əzizlərimi görmədim. Görsəm də olar, görməsəm də. Şair var istedadı kəlamı çoxdur. Nədənsə Vasifin yazan qələmi yoxdur. Ordumuzun zəfəri çoxdur. Ordumuzun zəfəri çoxdur. Görsəm də olar, görməsəm də. Gəncliyimi vətənə həsr etmişəm. Gəncliyimi vətənə həsr etmişəm. Əldə silah döyüşə getmişəm. Bir vaxtlar mən də görmüşəm. Bir vaxtlar mən də görmüşəm. İndi görsəm də olar, görməsəm də. İndi görsəm də olar, görməsəm də. Allah Taala heç kəsi sınağa çəkməsin. Heç kimin işıqlı dünyasını əlindən almasın. Mən bunu belə başa düşürəm, tək Allah Taala məndən işıqlı dünyasını əlindən almayıb. Hətta şəhid anələrində, şəhid analarda bu günləri bu işıqlı dünyanı alıb görsə də, amma öz evlatları üçün əziyyətini çəkirlər. Nə qədər qıraqdan biz dinləsək də, onların çəkdiyi acını, onların çəkdiyi əziyyəti heç kim başa düşməz. Bu günləri Allah Taaladan arzum budur ki, heç kəsə pis gün görsətməsin. Heç kimin işıqlı dünyasını əlindən almasın. Allah Taala xalqımızın gənclərinə bir də qıymasın. İlahinin o qədər sınaqları var ki, yetərincə analar, bazılar, xanımlarımız hər biri sınaqdan çıxıb. Ona görə bu gözəl Ramazan bayramında Allah Taaladan arz edirəm ki, Allah Taala bir də evlatlarımızı atasız qoymasın. Evlatlarımızın əzizin bir də belə bir çətin vəziyyətə salmasın. Bu Ramazan bayramı Azərbaycan xalqına həmişə firavan, işıqlı bir dünya gətsin. Hamı firavan yaşasın, gözəl yaşasın. Torpaqlarımızın hər birisi bu günləri həmimiz işğaldan azad olunub. Orada bayraqlarımızın hər bir torpaqlarında dalğalanmanın səhvkəri şəhidlərimizin nə qədər qanıdır. Çünki hər bir azərbaycanlı Azərbaycanın bütün ərazi bütövlünü qoruyub saxlamalıdır. Hər bir nöqtəsinə düz Bakının mərkəzindən tutmuş Qarabağ torpaqlarının Azərbaycanın bütün bölgəsinə şəhidlərimizin qanı tökülür. Çünki 20 yanvar faciəsində də şəhidlərimiz yönü tərəfə 91-92-93-cü illərdən düz günü bugünkü günə qədər Azərbaycanın hər bir nöqtəsinə Azərbaycan evladının qanı tökülür. Ona görə hər bir azərbaycanlı damarından, qanından, müsəlman qanı axan hər bir vətəndaş Azərbaycanın ərazi bütövlüyünü qoruyub saxlamalıdır və daimi mübarizə aparmalıdır. İlahi yaratdığı bəndəsin sınağa çəkir. Birindən qan, birindən can, məndənsə gözlərim aldı. Gözlərim də vətənə qurbandı. Şəhid qanı ilə yuyulmuş torpaqlarımız azaddı. Vətənimizi bizə çox görmək ilahi. Vətənimizi bizə çox görmək ilahi. Ələrvan bağlarda solub
Çox analar, atalar gözü yaşla dolub. Vasif də işıqlı dünyadan mərhum olub. Bir də bizi pis gün görsətmə ilahi. Bir də bizə pis gün görsətmə ilahi. Anamdan güc alır əməllərindən tutanda dünyanı görürəm. O gəzdiyi torpağı mən dizin dizin sürünürəm. Mənim ömrümdən kəs ilahi anama ver, onun gözləri ilə cənnəti görürəm. Allah analarımızı bir də sınağa çəkməsin. Biraz çox danışdım, tamamına baxmayaraq. Bir dənə də bir nəsbə israflı qızı mənə bir şeyə həsr edib. Gözəl bir şeydir. Müharibə istəmirəm o yerlər. Müharibə istəmirəm. Dərdələnib qara saçım çal olub. Dilim su, baxışlarım lal olub. Qara kədər ağzımda xal olub. Müharibə istəmirəm o yerlər. Ağlar qalıb qara yaylıq analar. Gül gərdəklər, qəddi sınmış apalar, atam deyir, nalə çəkir balalar. Müharibə istəmirəm, ay illər. Viran olub axçıraqvan küçələr, gözlərini peşman açdı gecələr, çəmən soldu, barıb qoxdu meşələr. Müharibə istəmirəm, ay illər. Müharibə istəmirəm, ay illər. Xəncər əldə ədalətin qənimi, Güllə qərbdə məhəbbətin qənimi, kör tamaqlar cəmiyyətin qənimi, kör tamaqlar cəmiyyətin qənimi. Müharibə istəmirəm o yerlər, müharibə istəmirəm. Çox sağ olun, təşəkkür edirəm sizlərə. Bugünkü məclisə yaxın. Allah Teala görsən də mənə nə qədər xoşbəxt yaradır. Gözlərimi alıb, amma gözəlliyimi almayıb. İlk öncə mən də tədbir iştirakçılarını salamlayıram. Şəhid anaları, hər birinizin qarşısında baş əyirəm. Qazilərimizə Allahdan şəfaət edirəm. Mən bir çox tədbirlərdə bunları vurğulayıram. Qardaşımızın dediyi sözlər həssas yerlərimizə toxunur. Qazilərimizin həyatdan küsməməyinin səbəbkarı olacaq şəxslər bizik. Göz olmayan yana göz olmaq lazımdır. Qol olmayan yana qol olmaq lazımdır. Ayaq olmayan yana ayaq olmaq lazımdır ki, Onlar ağrazını hiss eləməsinlər. Bu gözəl tədbiri təşkil edən hər bir kəsə, əziyyət çəkən hər bir kəsə təşəkkür edirəm ki, bu gözəl oranı, bu milləti bir yerə yığıb və hər bir kəsin bir-birlərinə gözəl söhbətlər eləməkləri, şəhidlərimizin xatirələrini almağı və bir-birimizin tariximizi yenidən gələcək nəsillərə gözəl sözlərlə aşılamağı bizə xoş buyururlar. Valla, həqiqətən qardaşımızın dediyi şeylərin içərisində bizi narahat edəcək durumlar artıq geridə qalıb. Bundan sonra heç bir kəs istəmərəm ki, əziyyət çəksin, zülüm çəksin. Müharibə bununla da bitmiş olsun. Analarımızın gözü yaşlı qalmasın. Atalarımızın qəddi qırılmasın. Gəlinlərin gözü yolda qalmasın. Balaların, əmanətlərin gözü yolda qalmasın. Ağır acılarımız geridə qalsın. Bundan sonra yaşadığımız həyat bizə xoş rəftçilikdən başqa bir şey gətirməz. Bu həyata tutunuruqsa, şəhidlərimizin, qazilərimizin, vətənin milləti üçün canından keçən hər bir kəsin sayəsində ol. Mən yenə deyirəm, şəhid analarına həmişə təsəlli olmağa çalışırıq. Övladımızıq desək də, övladımızın yerinə verə bilmək. Nə qədər onların... Edə biləcəyi şeyləri etsək də, yenə də onları əvəz edə bilmərik. Amma siz bir dənə qürur duyacaq bir yerimiz var. Sıradan bir ölüm deyil, şəhidlik zirvəsidir. Yəni, elə bir zirvədir ki, onu unutmaq məncə Azərbaycanlı qanı daşımayan insana məxsusdur.
Heç kim onu da bilməz o şəhidinə. Heç kim onu da bilməz Qarabağın o zülümlü zillətli yollarını keçən insanları onu da bilməz. Bizim nələr çəkdiyimizi bizdən olanlar bilər. Bizim valideynlərimiz, qardaşlarımız, ana bacılarımız bilər. Və de bizim qədər vətənini, millətini sevən hər bir kəs bilə bilər. Müharibə olanda hər bir kəs can atdı ki, vətəninin azadlığı üçün nəsə eləsin. Kiçikdən böyük hər bir kəs. Milyonları da, milyonlarla Azərbaycan vətəndaşı, yəni tək Azərbaycanda deyil, xarici ölkələrdən belə müharibənin qalibiyyətə gedən yolunu qazanmaq üçün əllərindən gələni əsirgəmədilər. Kimisi maddiyyatla, kimisi nə bilim yemək pişirməklə, kimisi nə isə əlindən gələnin də bir sözünü, hər bir kəs nəsə elədi. Valla bu Qarabağ tək ordunun yox, millətin döyüşü ilə alındı. Yəni orduda xidmət edən hər bir kəs də onun şahidi oldu. Yəni orada gördüyümüz şeylər unudulmaz şeylərdir. Yəni unudulmaz bir tarixi yazılmaq, yəni belə deyim də 30 il həsrətini çəkdik. 30 ilin həsrətində 30 ilin həsrətində belə bir gözəlliklə qarşılaşdı. Düzdür, bəzi insanlar hələ o Qarabağın gözəl güfələrini gedib görmürlər. Allahdan inşallah, inşallah qismət olsun hər birimizə. Gedib o gözəllikləri görəsiz, şəhid anaları. Övladlarımız hansı gözəlliklər uğrunda canlarına keçib görəsiz. Və millətimin gözəl nümayəndələri, gedəsiz görəsiz ki, biz nələr üçün canımızı qurban eləməyə çalışdıq. Bundan sonra o gözəl yerlərdə inşallah, yenə deyirəm, inşallah gedib o gözəllikləri yaşayasız. Oranın həsrətini necə çəkdiyimizi biz necə çəkirdiksə, yəni onun qarşılığında bu torpaqları aldıq. Siz də gedib orada gözəl günlər görəsiz, gözəl bulaqlardan, gözəlliklərdən istifadə edəsiz və onlardan istifadə edədikcə də şəhidlərimizi, qazilərimizi unutmayasız. Hər dəfə onların xatirələrini əbədi tutasınız və bizdən sonraki nəsillərə gözəl şeylər aşırmayasınız. Buna əminəm. Əminəm ki, inşallah belə də davam edəcək. Sizə də təşəkkür edirəm. Ümumiyyətcə, hər yerdə mən bu sözü işlədirəm. Vətəninə, millətinə layiqli, şərəfli xidmət edən hər bir kəs bizdəndir. Var olun ki, bizi unutmursunuz, bizə dəyər verirsiniz. Və həmişə belə bir ortama yığırsınız, ürəyimizi açırsınız. Minnətdarım, var olasınız. Hər bir kəsin axşamı xeyirli olsun. İlk öncə şəhid anamızın əllərinə öpürəm. Mən onların gözünə baxanda utanıram. Nəzarət istəyirəm ki, bugünkü gün mən sağam, yaşayıram. Nə ilə də desək, biz sizin yanınızdayıq, biz sizin dayağınızı. Övlad sizin onlara biz izah edə bilmərik. Bizim bacardığımız bugünkü gündə onların qayğısına qalmaq, onların qulluğunda dayanmaqdır. Bizim nəyə ehtiyacımız var, qardaş bilir, kiçik bir qayğıya, diqqətə, ona möhtacıq bugünkü gün biz. Maddi durumu istəyən yoxdur, şey istəyəndir. Kiçik bir diqqət göstərmək məncə yetərlidir. Bu elə bir uzaqdır ki, şəhidliyi seçməksəyir, qazi adı. Bunu bəzi insanlar gözündə hissedməyə çalışsa da onu bacara bilməzlər, təbii ki. Necə ki, ta 1-ci sinifdən 11-ci sinifə qədər bütün dərsliklərimizdə qan yaddaşımız yazılıbdır, işğal olunmuş torpaqlarımız. Günü bugünkü gün onların iç səhifəsində şəhidlərimizin adları, isimləri olmalıdır ki, gələcək nəsillərimiz o qəhrəmanları, oğulları isimlərini unutmasınlar. Tədbiri təşkil edən nümayəndəyə təşəkkürümü bildirirəm qardaşlarımızın adına. Allah hər birimizin dayağında olsun. Şəhid ağam qarşısına baş əyirəm. Siz bizim qürur mənbəyimizsiniz. Allah ahirətdə sizi övladlarınıza qovuşdursun. Görəsiniz. Amin inşallah. Başqa bundan başqa hiss edə bilmərəm. Çünki utanıram, xəzarə çəkirəm, necə deyilmə görə.
Çok sağ olun kardeş. Allah razı olsun eski kardeşlerimiz. Güzel kardeşler gelsin kardeşlerimize. Allah sizleri var eylesin. Allah sizlere can sağlığı versin. Allah şehitlerimizin ruhunu şad eylesin inşallah. Ramazan bayramını təbrik edirəm. Ülviyyə xanım, sizə təşəkkür edirəm. Bugün əkə gecələrinin axıncı gündür, ayın 13-ü. Xoş günə salmışsınız. Mən bura çıxanda, bilmirəm nədəndirsə, analar həmişə mənim bir şeyim var, məni onunla xatırlayırlar. Hər kəs də mənə deyir ki, sən çıxanda biz sən o şeyini gözləyirik. Düzdür, yazdığım şeylər çoxdur. Amma bu şeir bütün anaların ürəyindən xəbər verir. Və mən bu şiirimlə özümü və bütün şəhid analarını təqdimatını verirəm. Soruşsan, mən kiməm, nəçiyəm deyə, mən dərdin üzünə gülən anayam. Dünyanın hər üzü çətinin görüb, dünyanın özünə gülən anayam. Yaşaya yaşaya, ölən anayam. Dərdimi içimə, köksümə çəkib, soruşan hər kəsə yaxşıyam deyib. Qəmimi gizlində özümlə çəkib, dünyanın özünə gülən anayam. Yaşaya yaşaya, ölən anayam. Məzardaşlarında oğul axtarıb, oğlunun ölümünü görən anayam. Qaralar içində məğrur, dik durub, hamıya yalandan gülən anayam. Yaşaya yaşaya, ölən anayam. Fələk mənə çox pis oyun oynadı. Ölüncə gözüm sən gələn yoldadır. Yaman, çətinim iş balanın dağı. Dağlana dağlana, gülən anayam. Yaşaya yaşaya, ölən anayam. Düzdür, biz hər nə qədər də yaşaya yaşaya ölən anayam olsa, Ülviyyə xanım, sizin timsalınızda hər kəsə təşəkkür edirik. Hər bir ana, bugün səhər İsmira Sərxanımızın anası mənə yığdı, deyir Ülviyyə, ağlayırsan mı? Biz analar evdə tək qalanda istər-istəməz öz dərdimizlə baş-başa qalırıq. Sizlər sağ olun ki, bizi bu dərdin içindən az da olsa çəkib, anaları bir yerə yığıb, təsəlli verirsiniz. Yəni, valla söhbət o yeməkdən, ondan keçib. Biz sadəcə, bizə bir bəhanə lazımdır ki, analarla bir-birimizin arasında olaq. Hanım ana, analar anası, gözəl anam mənim. Mən sizə təşəkkür edirəm, Ülviyyə xanım. Allah bu iftar süfrəsini verən hər kimdirsə, kisisinə bərəkət versin. Allah ali dərəcədə qəbul eləsin. Hər birinizin bayramı mübarək olsun. Bizləri belə dəvət edin, unutmayın. Biz onda içimizdə az da olsa bir təsəlli var ki, bizim uşaqlar, biz analar onu da olur. O uşaq danışdı deyən şeylərdə dediyimizdir, doğrusu olan. Mən Vətən müharibəsi qəhrəmanı, şəhid ağayım qarmanıqsı. O iki müharibə ikisində düşmək olmuş. Mən biraz həmişə danışanda, özümdən asılı deyil. Özümdən o uşaq danışdı, mən orada böngürdüm. Özümdən asılı, məni üzrlü saygısız Allah. Allah sana qurbanı var Ülviyyə. Bu verdiyim iftar süfrəni, bu böyük günü, sevgi kuhur olsun. Allah qəbul eləsin, Allah qəbul eləsin, Allah sizə kömək olsun. Allah sizə razı olsun. Anam. Artık yüreğimdə söz çoxdur, imzası var. Danışa bilmirəm, məni öldürdünüz. Canım, sənə qurban olayım. Çox sağ olun, Ülviyyə xanım. Çox sağ olun, təşəkkür edirəm. Burada bir adım... Sevinç xanım, sənə təşəkkür edirəm. Allah var eləsin sizləri. Bacım düz dedi, söhbət o yeməkdən getmir, hər kəsin evində nəsə olur, amma bütün şəhid anaları yığıb bura bir anlıq dərdləri ilə dağılıb, başların bir balaca qatmaq özü hər şeydir. Təşəkkür edirəm, çox sağ olun, var olun, Allah rozunuzu bol eləsin. Mən hamı bilir ki, yeganə övladın şəhid vermiş Emin İsmailovun anasıyam.
Hər dəfə özümə söz verirəm, ağlamayın. Mən bugün fəxr edirəm, qürur duyuram. Tək qalsam da, bacımın şehrində bayaq dedi ki, məzardan oğul axtar, daşı qıcaqlayıb, evdə şəkili qıcaqlayan anıya. Mən bununla da qürur duyuram ki, o cür qəhrəman aslan böyütmüşəm, igid böyütmüşəm. Çox sağ olun, var olun, Allah sizlər var eləsin. Hər zaman Allah sizə ruzu versin. Kim şəhid anaların, yenə də deyirəm, söhbət bir qab yeməkdir, ya nəsə yox. Biz şəhid anaların yığıb bir yerə, bir balaca fikrimizi dağıtırsınızsa, Allah sizi var eləsin. Çox sağ olun, təşəkkür edirəm. Allah hər zaman ruzunuzu bol eləsin. Ramazan bayramınızı da təbrik edirəm. Çox sağ olun, var olun. Axşamınız xeyir olsun. Bu gözəl gün münasibəti ilə hamınıza təşəkkür edirəm. Qıldığınız namazlar, tutduğunuz oruçlar Allah tərəfindən qəbul olunsun. Qəbul olmuş oruçlardan olsun. Bu gözəl Ramazan ayımız, yəni bayrama az qalıb. Ramazan bayramımız düşərli bayramlardan olsun. Ölkəmizə əmin amanlıq gətirsin. Müharibənin odunu bir dəfəlik söndürsün. Analar balasız, körpələr atasız, gəlinlər yollarsız qalmasın. Ölkəmizi Allah Teala mənfur düşmənlərimizə bəlalar versin. Çünki onlar Azərbaycan balalarını atasız, anaları isə balasız qoyub. Analar indiyə qədər göz yaşları axıdır. Bu yaxınlarda bir neçə gün bundan qabaq şəhid olan şəhid igidlərimizə Allah qəni-qəni rəhmət eləsin. Nur içində yatsınlar, məkanları cənnət olsun. Onların da ailələrinə, dərin hüzünlə başsağlığı veririk. Analarına səbr diləyirik. Allah Teala səbr versin bütün analarımıza, şəhid analarımıza. Bir daha qara buludlar almasın səmamızı. Yəni, biz daha müharibə oda alovu olmasın. Bir daha nə bilim, analar ağlar qalmasın. Sağ olun. Ülviyyə xanım, sizə də təşəkkür edirəm. Şəhid anaları unutmursunuz. Şəhid analarının yanında olursunuz. Onlara necə deyər, ürək-ürək verirsiniz. Əziz qazilərimiz, biz 200 illik düşmənimizlə onun havadarları ilə üzbəyüzük. Biz 1803-cü ildə Sisyanov tərəfindən qətlə yetirilən Gəncədə Cavad xanından üzbəri minlərlə şəhid vermişik. 20-ci ildə 20-ci, 11-ci qızıl ordu. Qızıl yox, dırnaq arası qızıl ordu. Yalamanı keçəndə 367 şəhid vermişik, bunu çoxları bilmir. Biz Azərbaycanın müstəmləkə olmasından barışmayan Əhməd Cavadı, Hüseyin Cavidi, Mikail Müşfiqi, oba-oba, el-ol Azərbaycan folklorunu toplayan Salman Mumtazı bitirmişik. Onlar da şəhiddir. Tbilisi də kürəyindən vurulan Fətəli Xan Xoysin itirmişik, onun qəbri Tbilisidədir. Və bu davam edir indiyə kimi. Birinci Vətən Savaşında 20 min şəhid vermişik. Amma sıraq günkü məlum hadisi ilə bağlı hesablamışam 3084 şəhid vermişik. Və bu davam edir hələ. Amma bir şey də sizə deyirəm. Bu hadisələrdən, bu imtihandan çox ölkələr çıxıb. Əl-Cəzair Fransanın müstəmləkəsidir. Milyon yarım insan itirib azadlığa çıxdı. İsveç, bugün dünyanı lərziyə salan İsveç, Ruslarla saysız absurd davə edirlər. Afrik öz istəklərindən ayrılırlar. Biz də addım addım o dəmir yumruğun sayəsində bu ölkəyə belə mərd doğan anaların, o şəhid balalarımızın sayəsində addım addım artıq ona yaxınlaşırlar. Allahım, yedi göylərin Rəbbi, Tövratı, İncili, Qur'anı
Sən ilksən. Səndən ilkin heç nə yoxdur. Sən sonsan. Səndən sonra heç nə yoxdur. Sən gizlisən, səndən xaric heç nə yoxdur. Sən yerlərin, göylərin, sən bunlar içində var olan hər şeyin sultanısan. Keçmiş, gələcək günahlarımı əhv elə. Səndən savayı tapınacaq yoxdur. Ey yoxsulların, kimsəsizlərin, çarəsizlərin qoruyucusu sınarı olan Allahım. Ey mərhəmətlilərin ən mərhəmətlisi olan Allahım. Bu Ramazan ayında, bu müqəddəs gündə qaranlıqları aydınladan üzrün parıltısına sığınıb deyirəm. Bu qədər şəhid yükünə dözürsə qəddin ay vətən, mütləq bir gün bütövləşər sərhədin səddin ay vətən, ay vətən, ay vətən. Kəsilməyib səsi günü, tarix olan 44 günün yağlara öz gücünü yaxşı göstərdin ay vətən, ay vətən, ay vətən. Qabağında ağır yasın, şah vüqarın qoysunmasın, sən tapda ki tapdanmasın, cıvırın rəddin ay vətən, ay vətən, ay vətən. Başdan başa düşmən şərdir, şəri boğma bir hünərdir, alovlara sinə gəldi, gidin mərdin ay vətən, ay vətən, ay vətən. Qarşıdadır Turan turu, yenilməzdir türkün zoru, dəhliz edər inşallah tezliklə zəngavuru, bu qalib həddin ay vətən, ay vətən. Anam Azərbaycanım, dayanma məzlum fağır, məzlumların başına göydən odan ov yağır. Bütün oğullarını səslə, döyüşə sadır, bir göz qırpın belə qiymətli an deməli, valla tökülən hər damlaqan bir həyəcan deməli. Bugün döyüş meydanı Azərbaycan deməkdir. Yaxşılara yaxşı ol, yaman ol yamanlığa. Ana vətən, hazır ol döyüş qəhrəmanlığa. Səni tora salmağa neçə tor hazırlanır? Hazırlanır, eşidirsiniz, hazırlanır. Özü də necə zor hazırlanır. Ay kişi neçə alçaq, baş kəsən görmə gör hazırlanır. Dərədə pusquduran oxçulara ov olma. İştahlı gödənlərə yarlanan pulum olma. Özün öz əllərində özünə pufum olma, aydınlığa çıxanı çəkərlər qaranlığa. Ana vətən, hazırlaş böyük qəhrəmanlığa. Yuxun gəlməmək üçün daşları bəlinc elə, inadını itilə, kəskin bir qılınc elə, sənə gülmək istəyən düşməni gülünc elə, özgəyə ümid olma, özün al qisasını, od vurub yandırlar Allah'ın gitlərin xasını, köşənin külə döndürsün, samanlığa, ana vətən, hazırlaş böyük qəhrəmanlığa. Eşidirsiniz, ağıl düşmən qəlbinə sərrast dəyən güllədir. Mərdlik düşmən üzünə tərs açılan jillədir. Narahat olmayın, milləti qaldırmağa hər tabut bir pillədir. Sən baxma yollarda şər dağında şər çıxır. Vallah bir ölənin yerinə meydana min ər çıxır. Böyük xalqın yoluna böyük elmlər çıxır. Bax bu ölməz həqiqəti düşün bir laqbicalıqa. Ana vətən, ana vətən, ana vətən. Hazırlaş, böyük qəhrəmanlığa, böyük qəhrəmanlığa, böyük qəhrəmanlığa. Nə qədər çox torpaqlarımız, həm sərhədlərimiz müəyyənləşməyir, bilim də yaşıdır. Hələ deyəsən çox şəhidlər verəcək. Amma bunsuz da, qansız da olmur. Vallahi olmur. Vətən başa çox şükələr. Baş əymə, başın sağ olsun. Biz ölməyə doğduruz, ay vətən, torpağın, daşın sağ olsun. Neçə cəfakeşin qalır, bir evdən bir qoşun qalır. Beşin ölsə beşin qalır, ah o qalan beşin sağ olsun. Millətimiz sağ olsun, dövlətimiz var olsun. Əli tətiyyədə, üzü üfüqə doğru oğullarımız bu dəqiqə sərhəddə deyil, Şuşada, Allahçında, Kərbəzərdə, Qubatlıda. Onlar al işləyin bu. Ramazan ayıdır. Allah o dəmir yumruğu var eləsin. Allah Müzəffər Ali Başkomandanımız Cənab İlham Əliyevin canını sağ eləsin. Allah milli ordumuzun əsgərlərini var eləsin. Qazilərimizin, şəhid analarımızın ruhu qarşısında, onların analarının ruhu qarşısında mən baş əyirəm. Var olun.
Sağ ol. Sağ ol. Teşekkür ederim. Rübiyə xanım, sağ ol. Yine deyirəm, bu iftar sürəsinin verilməsində kimin əməyi keçib? Təşkilatçısınız. Sizə dərin təşəkkürümü edirəm. O dəmir yolu təşkilatına dərin təşəkkürümü. Bizləri də dəvətləmisiniz. İnanırsa çox sevindim, ürəyim açıldı. Hər dəfə bu analarla özləri bilirlər. Mən şəhid analarının demək olar ki 80-90% tədbirlərdə iştirak edirəm və bununla da özümə mənəvi borc olan ki, heç olmasa bir zərrə də nəyə görəsə yarıdım. Qaral indi bağlamayın şəklinə. Bayrağına canım kən şəhidim. Qan qırmızı lek bağlayın şəklinə. Düşməninin qanın tükən şəhidim. Yazan yazıb dağılam, alnımıza yazını. Öz qızımız bilə şəhid qızını. Gəlin çəkək anaların nazını. Gəlin çəkək anasının nazını. Bax, vətəninin nazın çəkən şəhidim. Alqışlayın şəhid analarını böyle. Borcundan çıkmadım vətən. Ömür bahar deyib bir de qayıtsın. Ölsəm də qoynunda qoy ölüm ki mən çürüyüm bir ovuc torpağım atsın. Diğer şəhidlərimiz hər biri öz qanlarını, canlarını sifət edərək torpağımız uğrunda vuruşaraq düşmənləri məhv edərək zəfər əldə etdilər. Bəli, biz bugünkü gün qürurla yaşayırıq ki, biz şəhid ataları, əlbəttə ki, bizim bu evladlarımızın qəhrəmanlığı hər zaman davamlıdır. Bizim o şəhidlərimizin hər biri öz qələbələrlə özlərini əbədiləşdirə bildilər. Bəli. Və bu şəhidlər haqqında bu müddət keçəcək, onlar haqqında yaxşı kitablara baxılacaq. Filmlə çəkiləcək, dünya durdursun əlbəttə ki. Və gələn bu gənc nəsil öz kumrilərini, öz qəhrəmanlarını şəhidlərimiz üçün çəkilmiş filmlərdə axtartacaqlar. Çünki bizim həmişə qəhrəmanlarımız olub. Hədəstanov kimi, Mesuseyn kimi, Vaci İbrahimov kimi, yəni Gerdanbuz Kuratəşmov kimi bizim əbədi qəhrəmanlarımız var. O da olsam, çöllərə səpələnərdim, su olsam dənizdə nəfələnərdim, qum olsam soğurulub təpələnərdim,
hatirəm qəlblərdən səsa yaxşıdır. Bəli, deyirəm, bu şəhidlərimiz böyük bir qəhrəmanlıq qad etdirər. Bəli, şəhidlərimizin ruhu Allah'tan qalsın, yəni həmişə uzadır. Allah onların ruhunu şad eləsin. Bəli, yəni çox danışmalar, amma ki, vaxtdan istifadə edən mən istəyirəm ki, o bir şəhid etalarda öz sözlərini deyə bilsinlər. Allah hamdan razı olsun ki, mülküm tədbirdə iştirak etmişsiniz. Çox sağ olun. Minnətdaram. Hörmətli məclis iştirakçıları, salam deyirəm hamınızı. Şəhid ailələri, şəhid valideynləri, şəhid yoldaşları. Allah şəhidlərimizə rəhmət eləsin. Bu məclisi təşkil edənlərə çox minnətdarımızı bildiririk ki, bu şəhidin olaraq bir yolları kimi. Doğrudan deyir o bizi bir növ bizi bu yadımızdan çıxardı. Bu şəhidimizə ayrı. Biz daim çox sağ olsun. Akşamınız xeyir olsun. Mən bir şəhid adasını bizi bura toplayan bütün səbəbkərlərə çox sağ ol deyirəm. Ən əsas çox sağ olun ki, biz bu şəhid valideynlərin, qazıları, veteranları bir yerə toplayıq. Gülbəyə xanım, çox sağ olun. Şəhidliyi hər an mənəsib oldu. Mən özü bu sötənatı polis əsasında döyüşmüşəm 92-ci illərdə. Yəni, bu dalıqlı cümlələr çizmişəm. Müharibə nə olmalı, gözəl görürəm. İndiki şəhidlərimizin çoxsun, əksəriyyətin valideyni birinci Qarabağ müharibəsi iştirakçısıdır. Biz döyüşdük. Mənim babam da döyüşdü. Daha doğrusu babalar. Mən də döyüşmüşəm. Tək oğlum var, bu da şəhid olub. Bu həyatda hamı həyatını dəyişir. Amma bizim babalarımız bütün xalqın qeyrətin namusunu toplayıb. Qoruyub. Nəinki Azərbaycan Respublikası, dünyada yaşayan 50 milyondan artıq Azərbaycanlının qeyrətin namusunu da qoruyub. Necə deyirlər, bizim yerə düşmüş papağımızı başımıza qoyub. Şəxsən mən öz oğlumun çimçalından bütün Azərbaycanın şəhidlərini fəxr edirəm. Onlar bizim başlarımızdır. Həqiqətən onlar bütün Azərbaycanı qoruyublar. Azərbaycan suverenliyin, üsəyli bayrağın alınmış torpaqlarda da bizim ballarımız yeni basırlar. Onların ruhu şad olsun ki, bizə bu qürur yaratdı, yaşatdılar. Yəni, zəfər qürurü Azərbaycanda 200 ildən artıqlı yox idi. Bunu bizə, bizim Azərbaycan xalqının döyüşkən olduğunu, torpağın qədrin bildiyi, namusu qeyrətli olduğunu bir daha sübut olacaq. Necə deyilə, bizim yarımçıq qoyduğumuz işi, 92-ci ildə yarımçıq qoyduğumuz işi, indi 2020-ci ildə Üzbərdə başda alıq baş komandamız olmaq şərtiylə bizim şəhid balalarımız, qazilərimiz, veteranlarımız bizim yarımçıq işimizi tamamladılar. Allah onların hamısına razı olsun. Sizlərdən də razı olsun ki, siz bir olub, bərabər olub Azərbaycanı bütövlüyünü qoruyub saxlamaq üçün öz əzərinizdən gələn ediyorsunuz. Allah sizlərdən razı olsun. Çox sağ olun. Sağ olun ki, mənim atalarım Şamatadan, Ağsudan. Bugün bizim qonaqlarımız gəlir Sumqayıtdan, Saraydan, Binədən, Xəzər rayonundan. Hər birinizə təşəkkür edirəm. Sıçanlarının Oruç bayramını mübarək edirəm. Bütün şəhid anılarının qarşısında baş əyirəm. Ağsud gəlsin, tarafa baş. Gəl, bura, ortaya gəl. Dəy sənə qurban. Burada gəl, bura, bura. Baba, burada gəl. Meydanda qalın, meydanda. Senden çok sevebilmez, bilirim ki ne doğru.
rəhməti generalımız, polkovnikimiz çox dəyərli sözlər deyirlər. Xüsusən analarımız çox gözəl çıxışlar edirlər. Bəli, bu ay həqiqətən vəhdət aydır, bərabər. Salam deyirəm, şəhid Allah edir, hamınızı əziz analar, əziz qonaqlarımız, çox sağ olun ki, tədbirdə Ülviyə xanım başlar yaşımız. Mən çox təşəkkür edirəm Ülviyə xanıma ki, ilindən, ayından, anadan, bacadan, qardaşdan ayırmayaraq mənə də hər zaman yanında yer edib, yəni söz verib həmişə. Mən də öz bacı kimi timsalında bütün analarımızın, bütün şəhid olan qardaşlarımızın ruhu qarşısında baş əyirəm. O analara sağ ol ki, deyirəm ki, əfsaniyə dönən qardaşlarımızın analardır. Bunların dünyaya getdiyi evlatlar həmişə başımızı ucu eləyib. Mən fəxr eləyirəm ki, Arif kimi bacının bir Arif kimi qardaşımızı istəyirəm, bir bacısıyam. Və bununla da qürur duyuram. Mən xoş ki, mənə ki, bu anaların içində həmişə mən də varam, qardaş yaşadıram. Fəxr eləyirəm. Çox sağ olun ki, hər biriniz bu tədbirdə iştirak edirsiniz. Və Ülviyə xanım, həmişə sağ olun ki, hər bir zaman tədbirlər keçirdərək bizləri yad edirsiniz. Allah oruc namazınızı qəbul eləsin, Allah hər kəsin tutduğu orucu qəbul eləsin, bayrama az qalıb, hamının bayramı mübarək olsun. Mən bu günləri bura bizi dəvət edəyən təşkilatçılara öz təşəkkürümü bildirirəm. Bura gələn şəhid analarına, şəhid atalarına, şəhid qardaşlara, şəhid bacılarına. Allahdan arzum yaman. Deyənlərəm təsəlli olsun, çünki bunun təsəllisi yoxdur. Yəni, mən əli titriyə siqeyi çəkən ataları da bilirəm. Saçı ağaran anaları da bilirəm. Bana belə tədbirə gələndə ümumiyyətcə nə deyəcəyimi bilmirəm, amma onlara Allahdan sadəcə şəhid ailələrinə, qazilərimizə şəfa, şəhid ailələrinə görə dünyada balalarımızın bizim əlimizdən tutub cənnətə aparmağını arzu edirəm. Allah hamının köməyi olsun, Allah hamının var eləsin. Amma bu yəni gerçəkdi ki, biz axır əvvəl almalıydıq Qarabağı. Yəqin ki, o mərtəbəyə bizim övlətlərimiz, bizim qardaşlarımız seçilirlər. İnşallah o dünyada bizim əlimizdən tutub bizə cənnətə yol göstərərlər. Allah hamımızdan razı olsun. Çok sağ olun. Siz sağ olun. Sağ olun. Ve icazənizle bura bizim Bakı Dövlət Universitetinin Tarix müəllimi, Herstad kitabının müəllifi Nazim qardaşı dəvət edirəm. Ve bizim xeyriyyəçi kızımız Vəfa xanımı dəvət edirəm. Ve vətənpərvər kızımız Günel xanımı dəvət edirəm. Vəfa xanım və bizim daim şəhid ailələrinin yanında olan kəndləri, rayonları, mənim kimi bərabər gəzən Raziyə xanımımızı, jurnalistimizi dəvət edirəm. Onlu söz öz başın. Qənimidir yersiz gələn söz başın. Kişi var ki, papağıdır yüz başın. Papaq var ki, içi boşdur, görünmür. 1988-ci ilin 13 fevralı həmin gün 1-ci Qarabağ müharibəsi başladı. 1994-cü ilin 12-ci mayı həmin gün 1-ci Qarabağ müharibəsi başa çatdı. Təbii ki, Bişkek protokolu ilə, yəni Kazimiro planı ilə o proqramıdır. Və aradan 26 il keçdi. Biz 1-ci Qarabağ müharibəsində 19.600 şəhid verdik. 2020-ci ilin 27 sentyabrına qədər 1400-ə qədər şəhid verdik. Və 43 günlük müharibə noyabrın 10-unda döyüş əməliyyatı olmadığı üçün mən 44 demirəm. Və bu 44 günlük
müharibədə biz itirdiyimiz 900 yaşayış məntəqəsinin 300-ünə qayıtdıq döyüşlə və 400-ünü də müharibədən bir neçə həftə sonra yəni Laçın, Kəlbəcər və Ağdam rayonlarının 400 kəndi indi 700 kənd bizdə 200-ü qalır keçmiş Ağdərənin 57 kəndindən 50-si qalır keçmiş Əskəranın Xocalı rayonunun 53 kəndindən 51-i qalır keçmiş Xocabəndin yəni Martunlu tərəfin Martunlu rayonunun 40 kəndindən 40-ı da qalır və Şuşa rayonunun 38 kəndi var hələ 37-si ermənidədir niyə bunları deyirəm ona görə ki bugün biz artıq 2 il yarıma qədərdir ki başı uca gəzirik həmən o 2-ci Qarabağ müharibəsi dediyimiz o vətən savaşında vətən müharibəsində hansı ki biz 2900 nəfər şəhid verdik və bugün onların bu tədbirdə iştirak edən 110 nəfərinin elə bilirəm ki bir 40 nəfər 50 nəfəri anadı şəhid anasıdır bir 15-20 nəfər də ataları tanıdığım üçün deyirəm şəhid atalarıdır döyüşdə şərəfli döyüş yolu keçib müharibədə şərəfli döyüş yolu keçib şəhidli zirvəsinə ucalan hər bir şəhid bizim qan yaddaşımızdır bizim müqəddəs tapınaq yerimizdir indi biz fəxrlə artıq illərdir ki dünyanın ölkələrini başlıca gəzirik baxmayaraq ki bu müharibədən sonra bizi dəstəkləməyən yəni qələbəmizi həzm edə bilməyən inkişafda olan ölkələr də çoxaldı hətta onların açıq və ya gizli şəkildə aylardır ki bizə düşmənçilik mövqeyi də ortadadır amma bütün bunlara baxmayaraq biz o 44 günlük müharibədən qalib çıxdı və bugün bu tədbiri həmin o dəmir yumruq ki göstərirdilər yəni Ali Baş Komandanının bugün həmin dəmir yumruğun paralel adını dəmir yumruq Alfa A və onun rəhbəri Ülviyə xanım mən bildiyimə görə siz hər şeyinizdən keçib illərdir şəhidlərin adı ilə bağlı tədbirlər keçirsiniz onların xatirəsinə həsr olunmuş tədbirlər keçirsiniz və ən azından bir 20-sində mən iştirak eləmişəm və bütün bunlar üçün sizə böyük hərflərlə öz adımdan bütün Qarabağlılar adımdan ziyalılar adımdan mənim təqdimatda 80 kitab kimi müəllifi kimi dediniz o bütün kitab yazan şəhidlər haqqında kitab yazan müəlliflərin adından təbrik edirəm çox sağ ol deyirəm yenə deyirəm böyük hərflərlə ki bunu hər adama demək olmaz heç mən də demərəm laf istəyir kim olur olsun amma sənə düşür və mən hesab edirəm ki bu tədbirlərdəki bu qədər çəkilişlər gedir Lübiyyə xanım nə vaxtsa biri o çəkilişlərin biri ya vitse prezidentə ya da prezidentə çatacaq və sizin ən azından dövlət mükafatına respublika dövlət mükafatına ən azından təqdimatınız təqdirə layiq olar və biz də buna sevinərik bir daha sizə təşəkkür edirəm ki belə gözəl bir tədbiri keçirirsiniz və məndən əvvəl çıxış edən o gözəl çıxış edənlərində də hamısına çox sağ ol deyirəm doğrudan da mən özüm də diqqətlə qulaq asırdım bu çıxışlara çox şey götürmək olar və elə özüm üçün də götürdüm bunları və çox danışmaq olar təbii ki məndən sonra danışanlar da olacaq buyurun Hər bir kəsi salamlayıram. Ülviyyə xanım, sizə təşəkkür edirəm. Bəli, sizin dediyiniz kimi biz üç ilə yaxındır. Oba-oba, kənd-kənd, gücümüzün çatdığı qədər, gücümüzün yetdiyi qədər çalışdıq ki, şəhid ailələrində olaq, o ailələri ziyarət edək, onlara mənəvi dəstək olaq. Bu da bizim həm Ülviyyə xanımın, həm də mənim mənəvi borcumdur, vicdani borcumdur. Ona görə ki, biz elə hər ikimiz Qarabağlıyıq. Mən təşəkkür edirəm sizə. Bu Ramazan ayında, gözəl bir ayda, günahların əf olunduğu bir ayda, böyük Allahımızın, uca Allahımızın vicdanımızı təmizlədiyi bir ayda belə gözəl tədbiri düzənlədiniz. Bu tədbirdə sizə dəstək olan hər bir kəsə mən təşəkkür edirəm. Bəli, bizim oğullarımız 44 gün ərzində zəfər yazdılar.
qələbə yazdılar, tarixə döndülər. Biz yazarların da gücümüz qələmimizə çatır. Qələmimizin yetdiyi qədər çalışaq ki, qələmimizi əlimizdən qoymayaq. Oğullarımızın igidliklərini tarixə döndürək. Nazim müəllim, çox sağ olun, var olun. Hər birinizə təşəkkür edirəm. Mən də hər kəsi salamlayıram, başda şəhid anaları, vatanlar olmaqla. Ülviyyə xanım, təşəkkür edirəm sizə. Burada çox söz demək olar, çox təriflər yaddırmaq olar. Mən bugün bir daha şəxsən şəhid anaları bağışlayarım. Mən özümüzlə qürur duydum, bilirsiniz niyə? Nə xoş bizim halımıza ki, biz bugün 3 il bundan öncə özünü reklam eləyən, şəkil çəkdirməyə gələn, söz xətrinə mikrofon davası eləyənlərdən olmadıq. Cünel xanım, Mətanət xanım, Qulu müəllim əyləşib, Bayıq cəmiyyəti əyləşib. Yəni, mən çox tədbirlərdə iştirak eləmişəm. Son 3 ildə bizim Məhdad qardaşımız sağ olsun, təmənnasız olaraq bütün məclislərdə. Mən bugün müharibədən deməyəcəm. Şəhidlərimiz Allah rəhmət eləsin. Zaten onlar bizim yaralı yerimizdir. Ürəyimdən nəsə keçdi deyim ki, özümüzlə qürur duyuram. Həqiqətən də, nə yaxşı biz varıq. Şəhid anaları, haqqımızı halal eləyin. Bugün həmçinin məclisdə, hər məclisdə olan eyni üzlər, eyni simalar deyil, fərqli simalarla gördüm. Demək ki, biz şəhidlər arasında ayrı seçkilik qoymuruq. Bütün şəhid analarına eyni gözlə baxırıq. Var olun, haqqımızı halal eləyin, bundan sonra şəhidlərimiz olmasın. Sağ olun, yaşasın Azərbaycan. Biz 1-ci Qarabağ müharibəsində 12,4 min kvadrat kilometr ərazi itirmişdik. Bu faiz etibarilə 86,6 min kvadrat kilometrlik Azərbaycan Respublikasının 14,3 faizi deməkdir. Və bugün 3,7 min kvadrat kilometrimiz hələ də ermənidədir. Və xilas elədiyimiz yerlərdən biri də fəxri bizim tarixi memarlıq abidəsi olan Xudafərin körpüsüdür ki, mənim sağımda dayanan bu gözəl xanım Xudafərin teatrının rəhbəridir. Mən elə bilirəm ki, öz də Xudafərinin səhvən 12-ci əsr yazırlar. Xeyr, 4 ildən sonra güya min illiyin keçirəcəyik. Yalandır, inanmayın, mən deyiləm, yazmışam. 7-ci əsrdə, hələ İslamı pərvəriş tatlıqı dövrdə Xudafərin köksün həm 1-ci, yəni bilirsiniz də, 800 metr aralıdan həm 15 tağlı, həm 11 tağlı köprü var idi. Buyurun. Mən də hər kəsi salamlayıram, şəhid analarımızın əllərindən öpürəm, canlarımızda, qazilərimizin, şəhid atalarımızın bağrına basıram. Ramazan bayramımız mübarək olsun. Allahdan arz edirəm ki, bundan sonra şəhidimiz olmasın, balalarımız atasız qalmasın, analarımız gözü yaşlı qalmasın. Ülviyyə xanıma da dərin təşəkkürümü bildirəm bu gözəl iftar süfrəsinə görə. Allah qəbul eləsin. Hər zaman Ülviyyə xanım şəhid ailələrinə dəstək olubdu, tədbirlər edibdi. İstəyirik, hər zaman yanındayız Ülviyyə xanım. Allah sizin kimi xanımlarımızı var eləsin ki, bu cür işlər görürsünüz. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Ordumuzu qorusun, dövlətimizi qorusun, xalqımızı qorusun, bizi peşman eləməsin. Çox sağ olun, hər birinizə təşəkkür edirəm. İnanın ki, mənim Allah haqqına yüksək vəzifədə heç nədə gözüm yoxdur. Sadəcə gələcəyi imza atmaq üçün özümə yaxın dostlar istəyirəm. Tarixdə yaşamağımız üçün. Bəli, çox istəyirəm bizlər var. Ancaq həqiqətən vətənimi, dövlətimi, bayrağımı sevənlərini quluyam. Mənim şəhid ailələrimi, mənim yaralı qazilərimi sevənin quluyam. Bugün niyə məhzmə bayrağı seçmişəm? Çünki mən istəyirəm ki, həqiqətən işləyənləri bir-birimizə dayaq olan, bir-birimizin...
haqqında danışmaq mənim üçün nə qədər fəxirli olsa da, bir o qədər də çox kədərlidir. Zaur övladım olsa da, bu müharibədə 2020-ci ilin 44 günlük müharibəsində iştirak edib. Zaur müharibədən öncə də düşmən tərəfə keçib, düşmənin dilini mükəmməl bildiyi üçün orada həm işləyirdi, həm Azərbaycanda işləyirdi, evdə gec-gec olurdu. Hər dəfə deyəndə ki, Zaur, hara gedirsən? Deyirdim, amma təlimdəyim. Bu sentyabr ayında müharibə başlayanda bunlar dəniz pişikləri olduğu üçün mən deyirdim ona ki, oğlum, sən müharibədəsən? Deyirdi, yox, ana, mən Gəncədəyim. Deyirdim, bala, bəs necə Gəncədəsən ki, orada axı dəniz yoxdur, siz dəniz pişiklərsiniz. Gülürdü, deyirdi, mən könüllərə təlim keçirəm. Sən demə, oğlum, bu odun alovun içində ən öndə gedənlərdən idi. O, çox şücaətlər göstərib. Hətta Qubadlı rayonunu alanda onlar 24 nəfərlə o rayona giriblər, burunları qanamadan Qubadlını alıblar. Düzdür, fəxr eləyirəm oğlumla, amma övladını bir ana kimi tanımadım. Heç vaxt işi haqqında evdə danışmazdı. Tək bir o sözü oldu. Bizim qəhrəman, bizim möhtəşəm generalımız şəhid olan vaxtlarda, Polad Həşimov şəhid olan vaxtlarda, oğlum bir dənə o sözü yoldaşına demişdi ki, oğullar var, Yerevanda maşın sürür. Gəlinim demişdi ki, oğul fəxri, fil ürəyi də düşmənin içindədir. Oğlum gülmüşdü. Amma bu yaxınlarda onun ad günündə, martın 6-sında, onun bulaq açılışı olanda, onun hərbiçi iş yollaşları, oğlum haqqında danışanda çox məyus oldum ki, mən oğlumdan heç vaxt eşitmədim özü haqqında danışılanları. Uşaqlar deyirdi ki, inanın ki, o şəhid olmasaydı, biz bəlkə də bu qələbədə o Şuşaya dağlarla qalxmazdıq. Bütün yolu, izi Zaur çox mükəmməl bilirdi. Zaur çox qəhrəmanlıqlar edib. Onun haqqında çox sözlər deyilib. Vətənə elə övlad böyütdüyüm üçün fəxr eləyirəm. Bir ana kimi fəxr eləyirəm. Fəxr eləyirəm ki, Zaur kimi övladım var. Onlar 30 ili həsrətinə son qoydular. Belə, nətər deyim, bir dəfə bizi şəhid anılarını Məşədə ziyarətgəhə aparmışdılar. Orada məndən müsahibə alanda mən deyirəm ki, harada oluramsa olum, o sözü həmişə deyirəm. Yeganə dövlətik ki, yeganə Azərbaycan dövlətidir ki, öz torpaqlarından həmsərhəddir. İstərdim ki, biz qonşu torpaqlardan həmsərhəd olaq. Öz torpaqlarımızdan yox, bütöv bir Azərbaycan olaq. Vətən, sən sağ ol. Övladlar yetişdirdik səni qorumaq üçün. Bu xalq da heç vaxt, heç bir zaman şəhidlərimizi unutmasın. Əgər şəhidləri unudarıqsa, onda şəhidlər həqiqətən ölmüş olur. Sizlərin timsalında mənim balam, bütün şəhid balaları yaşayır. Allah sizlərə uzun ömür versin ki, bizləri yada salırsınız, bizləri çağırırsınız. İlk öncə rəhbərimiz, sədrimiz Ülviyə xanıma təşəkkür edirəm. Bugünkü günü təşkil elədiyinə görə şəhidanələri və qazilərimizi bugün iftar süfrəsinə dəvət etdi, sevindirdi, çox sağ olsun. Və Ülviyə xanıma bu işdə dəstək olan Bobo və Trions Palace inşaat şirkətinin rəhbərliyinə, Qədim Qəbələ restoranının rəhbərliyinə təşəkkür edirik. Çox sağ olun, sizlər də gəlib işıqlandırırsınız, təşəkkür edirəm. Allah sizdən razı olsun. Çox sağ olun.
Bugünkü iftar süfrəsinə bağlı Dəmir Yumruq Alfa A Cəmiyyətinin sədri Ülviyə xanıma dərin təşəkkürümüzü bildiririk ki, bu gözəl iftar üçün hər zaman şəhid və qazi ailələrimiz üçün diqqət ayrılıb. Ülviyə xanım tərəfindən bugün də çox gözəl bir tədbir keçirildi. Şəhid ailələrimizi gördük, qazilərimizi gördük. Bizə həm Xudafəri Teatrın adından, həm də Dayı Vətən Müharibəsi və Şəhid və Qazi ailələr dəstək təşkilatına dərin təşəkkürünü bildiririk.